ac qalanlar çox olacaqlar. Əyləcəklər, qalxacaqlar, elə biləcəklər ki, ibadət edirlər. Qadın-kişi münasibətlərində müəyyən sərhədlər var. Necə qeyrətinə sığışdırır ki, həyat yoldaşının bədənini hər kəs görür. Cənnət ona haramdır. Niyə görə oruç tutmalıyıq? Məxfi bir gecədir. Sonuncu 10 günlüyün içində tüm mələklər inir yerə. Çimərliklərdə evli kişilər xanımlarına qarşı mühafizəkar yanaşmalıdırlar. Çimərlik kütləvi hamamdır. O tərəfdə xanımlar çimsin, bu tərəfdə kişilər çimsinlər. Bu xanıma kimsə yiyə durmalıdır. İstər-istəməz toxunmalıdır. Qadınlar getməlidir ginekoloqa, ginekoloq da qəbuluna gələn, istənilən qadınla hamısına siğr eləməlidir. Axı bu nə dərəcədə ağıllı sözdür? Sonunda müsəlman olaraq bir nəfəs çəkər axirətə köçər. Mən ürəyim təmizdir, ibadət etməsəm də olar. Bəs onlar niyə görə ibadət edirdilər? Bizim bucağı izləyirsiniz. Bu dəfəki buraxılışımız məhz Ramazan ayına həsr olunub və qonağım ilahiyyatçı alim Hacı Təyyar Hüseynidir. Biz onunla bu ayın fəzilətlərinə, Qədir gecəsinin mahiyyəti və ümumən İslam dinində müsəlman necə olmalıdır, dinin kriteriyaları hansılardır kimi mövzular ətrafında xudmanı bir müzakirə aparacaq. Hər vaxtınız xeyir, necəsiz? Sizin də hər vaxtınız xeyir, çox şükür, yaxşıyam. Hacı, deyirlər Ramazan ayının sonuncu 10 günlüyü digər günlərə nəzərən daha dəyərlidir, daha fəzilətlidir. Ümumiyyətlə, Qədir gecələridir. Məsələn, Ramazan ayının sonuncu 10 günü ki var, bu günlərdə edilən dualar biraz fərqli olmalıdır, bu günün olarları var, olmazları var. Hamısını birləşdirəndə mənə bu barədə bir müfəssəl məlumat verərdinizmi? Baxın, əvvəla bütün oruc saxlayan, oruclu olan, müsəlmanlar, insanlar, hər kəs bu addımı atırsa, mən onu təqdir eləyirəm, çox müsbət dəyərləndirirəm. Birinci ona görə ki, əsaslı cavab vermək istəyirəm konkret olaraq. Niyə görə oruç tutmalıyıq? Bu hansı ciddi əsasa, göstərişə görədir? Xəbərimiz olsun ki, orucun adı və orucluq ayının adı bizim ideoloji kitabımızda orijinal olaraq var. Misal üçün, Şəhru Ramazan, yəni Ramazan ayı. Və yaxud da ki, Kutibə əleykumus siyam, sizə orucluq yazıldı, təklif olundu. Yəni, orucluq, siyam, orucluq. Və yaxud da Şəhru Ramazan ayın adı kitabda var, orijinalında. Bəzən belə fikirlər bildirilir. Misal üçün, kitabdan xüsusi əsaslı ideoloji bir fundamental bir əsasdan, faktdan, sübutdan fərqli fikirlər bildirir. Və keçək üçüncü, sizin mən peşəkarlığınıza əminəm, çünki ocaqdan qaynaqlanır, jurnalistikada. Niyə 10 günlük? Xəbərimiz olsun ki, məhz həmən gecənin də adı Quranda var. Adı hətta bir kiçik surə şəklində var. Surənin adı Qədir surəsidir. Və niyə görə məhz o Qədir gecəsi? Qədir gecəsinin adı ilə bağlı Quranda söz yazılıb. Sizin verdiyiniz suala Quran konkret olaraq cavab verir. Misal üçün deyir ki, Bismillahirrahmanirrahim, İnnə ənzəlnahu fi leylətil qadr. Deyir ki, biz onu, yəni Quranı bu gecədə indirmişik. Bunun özəlliyinin biri budur, yəni bu gecədə necə indirilib? Bildiyimiz tarix və faktlar 23 il ərzində kitab mərhələli şəkildə indirilib, 6236 cümlədən ibarət, ayədən ibarət. Yəni, Allah Rəsuluna informasiya xarakterli indirilib. Kitabın müəllifi yoxdur. Kitabın müəllifi insan deyil. Ümumiyyətlə, Quranla bağlı, İslam əqidəsi ilə bağlı, dinimizlə bağlı konkret bütün insanlara, milli dildə danışan, qarşılıqlı prinsipiallıqsız danışan, şəffaf, sadə, el dilində danışan çox az adamlar müşahidə edirəm həmkarlarımın içində. Birinci, necə 23 ilə indirilmişdi bu bir gecədə indirildi? Axı, bu kitabın özündə yazılır ki, biz bu gecədə indirmişik. Məhz bu gecədə.
Sonra qayıdır, hətta orada müraciət edir, nida gəlir, Allah Rəsuluna ayədə var ki, deyirsən, yəni tamamilə mükəmməl şəkildə o qədər də deyir, dərk edə bilməzsən bu gecəni. Allah Rəsuluna da orada bir cürə bir mesaj gəlir ki, bu gecə qeyri-adi gecədir. Bu gecə haqqında mən kitabın özündən danışıram, fərqli fikirlərdən yox. Sonra deyir ki, bu gecənin ibadəti min ilin, min ayın ibadətindən üstündür. Mən onu təqribə hesablamışam, 83-4 ay filan eləyir. Bir normal Azərbaycanlı ömrü qədər, yəni ahıl 80-90 il yaş, bir ömürlük ibadəti. Demək, ayə belədir ki, sura belədir ki, Bismillahirrahmanirrahim, İnnə ənzəlnəhu fi leylətil qədr, biz onu bu gecədə, qədr gecəsində indirdik. Və mə ədrakə mə leylətul qədr? Sualla, iradla ayə gəlir ki, sən hardan dərindən bilərsən ki, ya Rəsulallah, yəni öz Azərbaycan leksikonunda deyək ki, bilirsən mi nə dərəcədə əhəmiyyətli bir gecədir? Belə tərcüm eləsin. Sonra deyir ki, və mə ədrakə mə leylətul qədr? Leylətul qədri xeyrun min əlfi şəhrin. Yazıb ki, bu gecənin xeyri, leylətul qədri xeyri, bax, xeyir sözü. Xeyri min əlfi şəhrin. Min əlfi şəhrin, əlfun şəhrin. Min ay deməkdir. Min aydan, orijinal Quranda yazılır ki, min aydan, təqribə hesablamışam 83-4 aya qəxin bir xeyirlidir bu gecə. Sonra deyir ki, tənəzzalul mələikətü var ruh. Deyir, bütün mələklər inir yerə. Var ruh. Ruhu orada Cəbrail mələyə xüsusilə işarə olunur. İnir yerə, tənəzzalul mələikətü var ruhu fihə bizn rabbihim min kulli əmr. Allah-u Teala'nın, Yaradanın göstərişini icra etmək üçün inə bilər. Sonra nə deyir? Səlamun hiyə hətta mətla'il fəcr deyir, həmən sabaha qədər ilahi bir əminəmanlıq, ilahi bir aminist, ilahi bir bütövlükdə insanlığı xilas eləyən bir nimət sizindir. Surəni Azərbaycan dilinə, ümumiyyətlə, bəzən deyirlər ki, misal üçün, ərəb dilindədir kitab. Ərəblərin özü bu kitabı oxuya bilib, hansısa formada nə isə, deyək ki, kütləvi şəkildə dərk eləyə bilməzlər. Çünki bu kitab xüsusi elmi terminologiyalı bir kitabdır. Misal üçün, misal getirə bilək ki, tibbi terminologiyalı bir tibbi ədəbiyyatı Azərbaycan dilində bütün cəmiyyətə təqdim eləyirik. Hər kəs o kitabı oxuyur. Üzündən də oxuya bilir, başa düşür Azərbaycan dilində də, amma mahiyyətin terminologiyaya görə gələ dərin tibbi təhsili olsun, başa düşsün. Hər hansı bir ixtisas, misal üçün, mənim bir fərdi yanaşma var, ədəbiyyat deyirik, din ədəbiyyat, tibb ədəbiyyat. Baxın sözə, ədəbiyyat, sözün kökündə ədəb var. Bir ibadət yəni, edən bir insanla bağlı dinimiz deyir ki, ədəbi olmayan bir insan, nə qədər ibadət etsə də, nə qədər alim olsa da, cənnət ona haramdır. Görün, etik-estetik normativlərə İslam dini nə dərəcə dönəm verir? Hətta Allah Rəsulu seçiləndən sonra bütün bəşəriyyətə ilk müraciəti bilirsiniz nə olub? Etik-estetik normativlər. Deyirdi ki, İnnəmə bəisu liyutammimə məkarimələ əxləq. Deyirdi, mən insani dəyərləri, etik-estetik normativləri kamilləşdirmək üçün indirilmişəm. Yəni, bəşəriyyəti etikaya, estetikaya və bunun da etikanın və estetikanın da birinci mərhələsi təhsildir. Və təhsildir və təhsilin də birinci bizə yəni, təqdim etdiyi ədəbiyyatdır, yəni kitablar. İndi elektron ədəbiyyat var. Ədəbiyyat və yenə də ədəbiyyat sözünün kökündə ədəb var. Ədəbli olmaq, təhsildə ədəbli olmaq, təhsilli olub ədəbli olmaq. Yəni, ədəbli olub təhsilli olmaq, təhsilli olub ədəbli olmaq. Bunlar bir-birini tamamlayan izafətdir. İslam dini elm dünyasıdır, ədəb dünyasıdır, sülh dünyasıdır. İslam dini çirkin, qarşıq, dolaşıq, siyasət dünyası deyil. Yəni, Qədr gecəsindən qaynaqlanan səbəblərdən mən bir qədər istədim ki, daha geniş cavab verim ki, Qədr gecəsi ilə bağlı bizim yanaşmamız və yaxud da ki, kütləyə təqdimat bir qədər fərqli, bəsitdir. Amma surənin özünü incələyəndə necə gözəl bir gecə və indi o hansı gecə olmağı ilə bağlı fikrimi yenə bildirəcəm, yəni bir neçə dəqiqədən sonra bu bir gecədir.
Bu üç gecə edənlər var. Və yaxud da ki, Seyid, sizin sonuncu 10 günlükdə dediyiniz məsələdə mən onu vurğulayacağam. Böyük ehtimallar sonuncu 10 günlüyün içində məxfi bir gecədir. Yəni o sonuncu 10 günlüyün hər hansı bir gecəsidir. Orada ayədə də var ki, sən nə bilirsən bu gecə haqqında? Demək, gecənin məhz dəqiq hansı gecə olmağı bəlli deyil. Hətta burada fikrimi bildirim ki, hətta deyirlər, Ramazan ayının birinci günündən sonuncu gününə qədər hər hansı bir gecədir. Amma böyük ehtimallar sonuncu 10 günlükdür. Buyurun. Bəs Qədr gecəsinin məkruh, müstəhəb və vacib əməllər haqqında? Misal üçün, bu gecədə olmaz bu hərəkət eləmək. Ümumiyyətlə, Ramazan ayında bu davranışa getmək düzgün deyil və yaxud da əksinə. Bunu eləsən müstəhəb də, amma vacib deyil. Aydın məsələdir ki, oruc olmaq dində hər hansı bir xəstəliyi olmayan, bir problemi olmayan insan üçün vacibatdır. Özünə müsəlman deyil bir şey üçün. Bir də bunun digər tərəfləri də var. Və məsələn, hansı tərəflər var? Mənə maraq olur. Baxın, ümumi məlumat olaraq mən yenə orijinallığa üstünlük verəcəm. İstisna hal olaraq, Əl-Bəqara surəsi, İnək surəsinin 183-cü ayəsidir, səhv eləmirəmsə. Orada orucla bağlı var ki, Bismillahirrahmanirrahim, Yə əyyuhəl-ləzinə əmənu, kutibə əleykumus-siyam, kəmə kutibə əl-ləzinə min qablikum, ləalləkum tətəqum. Deyir ki, ey inananlar, ey bu kitaba inananlar, ey inanclılar. Axı, inanmağın özündə də böyük şərt var. Axı, Yaradana səmmi olaraq hərə bir cürə inanır. Cürə inanırıq mı biz kitaba? Biz doğrudan da inanırıq mı? İnanmaq nədir? Etibar etmək, güvənmək. Doğrudan da o cümlələr bizim üçün önəmlidirmi? Orada da Yaradan müraciət edir ki, inananlarlandır mövzu. İnanmayanlarla mövzumuz yoxdur. Baxın, nə gözəl bir ilahi bir sərbəstlik, gözəllik deyini ki, inananlar. Müraciətdə inananlar deyil. Deyir, sizin üçün ilahi, sizi yaradan ilahi bir məsləhət deyir, kutibə. Göstərək kimi demir ki, mütləq edin. Əmr etmir, kutibə əleykum. Sizin üçün də yazılıb, yəni təklif olunub, sıyam, oruclu. Sonra deyir ki, kəmə kutibə əlləzinə min qablikum. Sizdən öncədə olanlara da yazılmışdı bu. Təksiz deyilsiniz. Ləalləkum tətəqun. Deyir, bəlkə, o tətəqun biz nədir? Bəlkə ehtiyatlanasız. Bəlkə bu arada, yəni ciddiyyət, o tətəqun biraz qorxu mənasındadır, çəkinmək mənasındadır. Yəni çəkinmək oldu ki, insana bir ata, ana, valideyn, bir ustad, müəllim, bir mütəxəssis insana bir irad bildirir ki, sən bu məsələdə diqqətli ol, bir qırmızı xətt var burada. O tətəqun, odur ki, yəni burada bir qırmızı xətt var, bəlkə söz yox, Quranda başqa yerlərdə var, ləallə bəlkə mənasında deyir, düşünəsiz, filan falan. Sonra sizin dediyiniz odur ki, istisna hal gətirir. Orijinalda, orijinal ayədə deyir ki, xüsusi günlərdə, misal üçün, səfər zamanı, xüsusi ciddi xəstəliyi olan, oruc tuta bilməyən insan və yaxud da ki, müəyyən qadın, kişinin hər hansı bir səhhəti ilə bağlı ümumi hallarda İstisnalar var ki, bunu siz etməyə bilərsiniz. Nə gözəl bir obyektiv ilahi bir təklifdir. Nə gözəl bunun bəndləri var. Nə gözəl bunun istisnaları var. Və məsələ burasındadır ki, bunu bütün insanlara müraciət eləyir. Ya yuhəllədinə amənu, müsəlmanlara müraciət eləmir. Yuhəl muslimun məsələsi yoxdur. Bütün yer kürrəsinin əhalisinə. Müraciət edir ki, ey inanırsan mı? Ay Afrikalı, Amerikalı, Rusiyalı. Hər hansı bir dinə, irqə, milli dini, cinsi mənsubiyyətindən asılı olmayaraq, inanırsanmı? İnanırsansa gəl, bunu et. İnanmırsansa, etməyin mənası belə yoxdur. Və İmam Əli Əleyhisselamın bir sözü var, deyir ki, nə gözəl sözdür, deyir, ac qalanlar çox olacaqlar. Elə biləcəklər orucdular. Amma onlara ac qalmaq qalacaq. İnan məsələsi. Az qalmağın bir çox tibbi, hər barə diyetik, hər barədə bunun tərəfləri var. Və yaxud da ki, idmanla bağlı hər hansı bir sahib. Sonra deyir ki, çox insanlar əyiləcəklər, qalxacaqlar, bədən hərəkətləri edəcəklər. Onlar elə biləcəklər ki, ibadət edirlər. Onlara bədən hərəkətləri qalacaq. Kökündə inanc məsələsi var. İnanc sədaqət və sevgi dünyasıdır.
inanc, məhəbbət və fədakarlıq istiqamətidir. Və ona görə də Quran-Kərim müstəqillərin, demokratların, azadların, bütün dünya insanının kitabıdır. Və bu dində sizin sualınıza əsasən, bu ayda nə etmək olar, nə etməmək olmaz, bu ayda bütövlükdə etdiklərimizi etməyəcəyik. Bu ayda bir elan olur bəşəriyyətə, siz xoşbəxtsiniz. Siz xoşbəxtsiniz bu aya çatmışsınız. Qədir gecəsində. Qədir gecəsində daha nə etməlidir bəşər üçün xaliq? Sıfırlayır günahları, sıfırlanır günahlar. Növbəti bir ilin müqəddəratında nələrsə var, neymətlər, nələr, nələr. Çünki sonuncu 10 günlüyü məğfirət, neymət 10 günlüyüdür. Birinci 10 günlüyü rəhmət, ikinci 10 günlüyü məğfirət, üçüncü 10 günlüyü neymət. Neymətləndirir, nə istəyirsən verir. Hətta mən bir qədər şübhəli yanaşan, bir qədər hələ o təfəkkürdə, düşüncədə olmayan insanların etiraflarını dinləmişəm ki, deyirdilər Qədir gecəsi gedib nə istəsən, nə arzulasan, keçərli olur, yetərli olur. Onlar o arzularına çatdıqları üçün çox belə xoşbəxt, çox belə nikbin, həddindən artıq belə şən. O qədər onlar razı halda mənə deyirdilər ki, bu gecəni gözləyirik biz. Mən deyirəm ki, bu gecəni hər kəs xüsus ibadət eləsin. Biz o qədər fərqli-fərqli ixtisaslarda gecə növbələrində qalmışıq, gecələr yuxusuz qalmışıq, analar, atalar. Hər hansı bir işimizlə, peşəmizlə, xidmətimizlə bağlı. Bu da bizim mənəviyyat dünyamızla bağlı. Mənə gəlir dəyər olaraq qalmağa. Bəs Ramazan ayının sonuncu cümə günü haqqında nə deyə bilərsiniz? Çünki deyirlər, bugün bir başqa olur. Ümumiyyətlə, cümə sözü cəmə sözündəndir. Cüməyə yanaşman fərqlidir. Cümə həftədə bir dəfə bütün o inanclı və yaxud da ki, bütün dost, qardaş, qohumlar, insanlar. Demək, cümə ilə bağlı məsələ odur ki, həftədə bir dəfə toplaşmaq və ildə bir dəfə ibadətlə bağlı Kəbədə toplaşmaq və sonunda da Ramazan ayının sonuncu cüməsində bütün müsəlmanlara bir vəhdət mesajı var. Ona vəhdət cüməsi deyirlər. Yəni, biz orucuq, Ramazan bayramına, böyük İslam ideologiyalı bayrama gedirik. Bir həmrəyli, bir bütövlükdə müsəlman dostluğunun vəhdətin elə bil ki, təzahür eləyən bir 5-ci gündə. Əsl cümə, cəmaət sözü var, toplaşma, həmrəylik. Bax, məhz Ramazan ayının sonunda o bütün müsəlmanların necə deyirlər, bir-birinə olan qayğısından, duyğusundan xəbərdar olmaq məsələsidir. Belə bir sözümlə də yekunlaşdıran deyil, bir müsəlman inanclı gün çıxanda, məşriq deyirlər, gün çıxanda narahatsa, məğribdə, qərbdə bir müsəlman onun halından laqeyddirsə, Allah Rəsul deyir ki, onun müsəlmançılığında şübhə var. İndi bir məsələ də var. Sizdən öncə müsahibə almışdıq dini yöndə Əkrəm Həsənov, İlahiyyatçı Əkrəm Həsənov müsahibə almışdıq. Ona belə bir sual almışdıq ki, müsəlmanlığın kriteriyaları var da, məsələn, mən özümə müsəlman deyirəmsə, bu nəzəriyyət. Mən müsəlman kimi yaşayıramsa, bu praktikadır. Özü, müsəlman olduğunu sübut eləyən davranışlar, əməllər. Biz ona bu sualı verəndə o dedi ki, hətta bir insan ümumiyyətlə müsəlmanlıqdan heç bir anlayışı olmadan da cənnətə gedə bilər. Bir gün əvvəl də dinə gələbcəm deyirlər, ümumi bir ifadə işlətmişdi. Amma mənə bunun təfərrüatları lazımdır ki, məsələn, mən özümə müsəlman deyirəm, amma dinin heç bir tövsiyə və vacibatına əməl eləmirəm. Mənim müsəlmanlığım nə qədər düzgün sayılır? Hə, çox maraqlı sualdır. Birinci, müsəlman sözü təslim olmaq, yəni barədə bütün ruhu ilə, bütün cismi ilə, ilahi təkliflərə, bütün doğru düzgün. İnanın ki, mən bir ilahiyyatçı kimi deyə bilərəm. Mən şərq qərb, bilirsiniz ki, sivil təfəkkürlü bir insanam. Bütün dünyanın o necə mədəniyyətlərin, inancların təhlil edirəm. Müsəlmançılıq kimi gözəllik və özəllik bu İslam mədəniyyəti kimi mədəniyyət yoxdur, ola bilməz. Qaldı ki, bizim müsəlman olmağımızla bağlı biz necə yaşamalıyıq? Müsəlman çox sərbəst, rahat, gözəlliklər içində yaşamalıdır. Müsəlman nə insan üçün gərəklidir, lazımlıdır, xeyirlidir, faydalıdır, onu yaşamalıdır. Baxın, mən İmam Hüseyn əleyhissalamdan bir misal gətirmək istəyirəm. O deyirdi ki, kim müsəlman olub, mömin olub, imanlı olub, o nə itirib ki, nə gözəl sözdür.
Deyir, faktlarla desin ki, müsəlman olub nə itirib ki, nədən məhrum olub ki, o nə ziyanı var onun müsəlman olmağının? İkinci bir suala baxın. Müsəlman olmayıb nə qazanıb ki, nə əldə eləyib ki? Əgər İslam dini deyirsə, pis vərdişlərdən uzaq olun, bunu Ümumdünya Səhiyyə Təşkilatı da deyir ki, sağlam olun. İslam dini deyirsə, mehriban olun, təhsilə, elmə, bütün ziyanlı işlərdən uzaq olun. Bu bizim elə həyat tərzimizdir, həyat kredomuzdur. Qaldı ki, ilahiyyatçı həmkarımın fikrinə görə ola bilər, o tövbə mövzusunda var. Tövbə qayıtmaq mənasında. Bir nəfər ciddi peşman olar sonunda, sonunda müsəlman olaraq bir nəfəs çəkər, axirətə köçər. Yaradan onu Rəhman adı ilə bağışlayar. Rəhman adın oğlan uşağını adlandırmaq olmaz. Sifətin çoxaltma dərəcəsini həddindən artıq bağışlayan deməkdir. Demək olar ki, bizim hər birimizi bağışlaya biləcək. Qaldı ki, müsəlmançılığın şərtlərindən deyim mən sizə. 5 ideoloji əsası var. Təvhid var. Biz içdən ruhən sevgi və sevdamızla xaliqimizə sığınırıq. Onu qəbul edirik. Yəni, bütün planeti nəhəng bir hava gəmisi hesab edirik. Müddətli bir ezamiyyətə gətirilmişik bu dünyaya. İkinci, ədil. O, ədalətlidir. Bizdə insanlar fərqləndirir. Ətrafı ilə qiyas deyilən bir İslam məntiq fəlsəfəsinin qəbul eləmədiyi qiyas müqayisə eləyir. Axı, müqayisə olunma bilməz bir məxluqlarıq. Barmaq izlərimizdə kodeks var. Biz fərqli-fərqli məxluqlarıq. Ədil, təvhid, yaradana sığınmaq, onu içdən qəbul etmək. Ədil, o ədalətlidir bu dünyada baş verən az. Nübüvvət, 124 min elçi göndərib, içimizdən seçib. İmamət, imamət odur ki, yəni sonuncu elçidən sonra yenə də bizə yol göstərən istiqamətləndirici təkliflər göndərib. Məad, biz ölməzik, biz cismən ölə bilərik. Sonra keçir praktik. Praktik isə Furuuddindir. Və Usulüddin dinin köküdür 5 şərt. Furuuddin isə 10 praktik. O da başlayır, onu mən konkret deyim. Namaz, oruc, xums, zəkat, həd, cihad, yaxşı işlərə dəvət, pis işlərdən uzaqlaşdırmaq, yaradanın sevdalısı olan yaxşı insanlara dost olmaq və pis işləri və yaradanın yolunda izində olmayan pis insanlardan uzaq olmaq. Bu praktikadır. Bu praktikdir və oruc namazdan sonra, namaz fars sözüdür, Azərbaycan dilində yaradanla diyaloq. Bəzən salat da deyirlər. Salat orijinalda Qurandadır. As-salat və aqimus-salat. Amma namaz fars mənşə. Mən hələ fars dili indi mükəmməl deyə bilmərəm. Yəni, çox bu sahədə şərqşünaslar var, yaxşı mütəxəssislərimiz var, alimlərimiz var. Amma xırda bir ərəb fars dili mütəxəssisi kimi, bir müəllimi kimi. Mən deyə bilərəm ki, misal üçün, Azərbaycan dilində, öz milli dinimizdə sadələşdirib, bu kitab, Quran oxumaq deməkdir. Kitabın adı Qara Əfi, oxumaq. O, bütün bəşəriyyətin sonuncu ilahi səmavi kitabdır. Heç bir millətə xüsusi mənsubiyyəti yoxdur. Heç bir cəmiyyətə xüsusi, yəni nətər deyə, aidiyyəti yoxdur. O, bütün insanlığı əhatə eləyən göylər kitabıdır. Yəni, müsəlman sözün əsl mənasında bütün gözəllikləri edən, bütün xırda da olsa belə nöqsanlardan uzaq olan insan tipajına müsəlman deyilir. Yəni, hacı, bir insan özünə əsas mənim ürəyim təmizlədiyim, qeyd elədiyiniz o 10 barmaqla sadaladınız, o sadaladıqlarınıza əmr eləməsə, bu əsas ürəyim təmizdir prinsipi ilə hərəkət eləsə, istər davranışında, istər əməlində, istər geyimində, keçimində, istər ifadələrində bunlara əməl eləməsə, bunun nəticəsi nədir, mənə maraqlıdır. Mən səmimi olaraq bu suala cavab verim. İllərlə bu sualı eşitmişəm, mənim ürəyim təmizdir məsələsin. Amma fərqli cavab vermək istəyirəm. Həqiqətən ürəyi təmiz insanlar var ki, dini ritualları etmir. Amma onun gözəl bir ürəyi var. Və ürək məsələsinə də əməlcə bir fikir bildirim. Ürək daxili orqan olaraq anatomiyada, insan orqanizmində baş orqandır. Onun təmiz olmaq məsələsi mənə gəlir bir metafora kimi çıxır. Ürəyim təmizdir, ürək təmiz. Yaxud da mən dilçi olaraq deyim ki, bir nəfər deyir, mənim ürəyim sıxılıb. Bax, sənin ürəyi kim praktik tutdu, sıxdı? Yaxud da mədədə baş verən hər hansı bir patologiya var, deyir, mənim ürəyim bulanır. İndi o ürəyim təmizdir məsələsi də ora gəlir ki, bunun ürəyi, sənin ürəyin necə çirklənir ki, necə təmiz olur, necə yuyursuz onu. Burada məsələ başqadır. O insan niyyətinin təmiz olmağından, insanlara olan yanaşmasında, xeyirli düşüncəsindəndir ki, mən ziyanlı biri deyiləm.
Mən xeyir əməlli biriyəm. Mən ədəbli biriyəm. Özündə olan saflığı çatdırmaq istəyirsanlı ki, mənim ibadət etməsəm də siz məni nöqsanlı birisi kimi dəyərləndirməyin. Mən yaxşı insanam. Və mən ona cavab vermək istəyirəm ki, ibadət yaxşı insanların pasportudur. Ya, əvvəl insan yaxşı insan olmalıdır, sonra ibadət etməlidir. Əvvəl ürəyi təmiz insan olmalıdır, sonra ziyarət etməlidir. Əvvəl Kəbəni ürəyində sevməlidir, sonra ziyarətinə getməlidir. Ona görə deyirlər ki, misal üçün, o həcci belə elədi, o ibadət edən belə elədi, bu dini kəsin belə elədi. Demək, təsadüfi rituallara, təsadüfi ibadi prosedurlara cəlb olunan insanların sonradan inzibati xətaları, cinayətləri, xəyanətləri, nəyləri çox böyük bir nöqsanları üzə çıxandan sonra deyirlər ki, bu necə ibadətdir ki, o ürəyi təmiz insan deyir ki, ibadət eləyən onu eləyir. Amma mən ibadət etməsəm də, mənim ürəyim təmizdir. Mən düşünürəm ki, bu bir qədər də misal üçün fərqli insanların gördüyü işlərə bir kölgə salması kimi də ola bilər ki, mən ürəyim təmizdir, ibadət etməsəm də olar. Yəni, o barmaqla sadaladığım məsələlər ondan ibarət ki, sözlə məhəbbət, sədaqət ispat olmaz. Misal üçün, minəfər deyir ki, mənim atama, anama qarşı, qohumlarıma, dostlarıma, cəmiyyətimə, millətimə, dövlətimə qarşı ürəyim təmizdir. Amma praktikada gələndə bir qədər canmal fədası insana bir sorğu kimi yarananda, sual yarananda, bir test yarananda deyək ki, o vətənin dar günündə lazımamı soruşmuyor. Bu məhəbbət var. O ürəyim təmizdir, vətən səni sevirəm kimi bir söz deyil. O şairlərdən birinin sözündə rast gəlmişəm. Deyir, vətənin dar günündə lazımamı soruşmuyor. Lazımam sözün soruşmuyor vardı. Yaradana sevdasında ibadət edim mi, etməyim mi soruşmur. O sevdasının ardıca gedir. O dərhal yaradana eşqin ispat eləyir. Ürəyim təmizliyi ilə özünə bir məsafə yaratmır ki, onsuz da mənim ürəyim təmizdir, mən ibadət etməsəm də. Belə bir sual da, belə bir cavab da yaranır ki, bəs müqəddəslər, Allah Rəsulu, onların ürəyi təmiz idi. Bəs onlar niyə görə ibadət edirdilər? Ürəyi təmiz insana ibadət lazım deyildisə, onda o müqəddəslər daha salih əməlli insanlar var idi. Mən çox salih əməlli dostlar, ətrafı tanıyıram ki, onlar çox şəffaf insanlardır. İbadətləri ondan da şəffafdır. Və istəyirəm yavaş-yavaş yıxınlaşdıraq. Son bir ya iki sualım var. Buyurun. Mümkünsə, qılası kimi cavab verəliniz. Təxminən bir ildir ki, Hacı rəhmətə gedib. Biz onun timsalında həmişə Ramazan və Məhərrəm ayında, ümumiyyətlə, digər başlarında bütün din xadimlərini, layihəçilərin xütbələrinə dua asırıq, asırdıq da olsun. Hətta vəfat edəndən sonra da onun YouTube kanalında xütbələrini dinləyənlər var və izləyicilərin bir çoxu yazır ki, hacının yoxluğu çox bilir. Yoxluğu bilir. Yəni, elə bir yeri boş qalırmış. Yəni, bir qəribə bir situasiya. Məsələn, hacı olanda Hacı Surxay var, misal ki, layihəçi, siz varsınız, məsələn, Hacı Ramil var idi. Müxtəlif insanlar var. Biz paralel dinləyirdik, sanki seçimlərimiz var idi, bölürdük və bu insanların hər birinin ayrı-ayrı yerlərə verdiyi açıqlamaları görürdük. Bir növ, hamının içində bir şövb var idi. Hacı vəfat edəndən sonra sanki bir durğunluq yaranıb. Yoxsa mənə mi elə gəlir? Əvvəla mən həmkarlarıma qarşı içdən bir səmimi sevgim var. Çünki onlar eyni istiqamətdə eyni özəlliyi və gözəlliyi və xüsusi ilahi bir missiya, ilahiyyatçı. Hətta belə bizim ixtisasa deyirlər, teoloq, ilahiyyat adamı, Allah adam. Həmkarıma Allah-u Teala'dan rəhmət istəyirəm bu Ramazan ayında. Və xüsusilə də həmkarım Allah rəhmət eləsin Hacı Şahinə, onun ictimai fəaliyyəti danılmazdır. Mən deyərdim ki, bizdən öncə getdi. Bu günləri ilahiyyatçılar, xüsusən də digital platformada, artıq bu günləri şəxsi, misal üçün, internet, televiziyalar filanlar, nə qədər indi ilahiyyatçıların fəaliyyəti üçün azad, rahat fəaliyyət var YouTube-da. Siz deyirsiniz ki, misal üçün, hacının boşluğu hiss olunur. Əlbəttə, razıyam bu sözlə. Hacı həqiqətən də bütün ömrün, həyatın
bu sahəyə içdən məhəbbətlə sərf eləmişdi. Və nəticə olaraq da bu günlərdə o yaşayır, onun xidmətləri yenə də görünməkdədir. Özü ahirətdə olsa da artıq mən deyərdim ki, ilahi missiyasın yetərincə müvəffəqiyyətlə başa vurub ki, bu günlərdə o insanın, bir sözlə fikrimi yekunlaşdıracağım, deyir ki, insan bu dünyadan köçəndən sonra onun bitməyən sərvəti var. Bitməyən sərvəti nədir? Deyir, elə bir işlər görər ki, o dünyada olmadan belə ona xeyirlər gətirər. Misal üçün deyir, alimin kitabı, dəftəri, sözü. Yəni, bizim o alim qardaşımızın artıq bu fakt olaraq yenə də onun sözlərindən faydalanan onlar, yüzlər, minlər var. Onun ahirət sərvəti, cənnət məqamı ucadır. Onun, mənim, bizim əqidəmizdə var ki, yoxluq yoxdur. Mən cismən onun olmadığını deyə bilərəm. Amma bilirsiniz ki, bu günləri elm ispat edir ki, insan da cismən bir hüceyrə var, ölməz. Amma o yenə yaşayır, onu mən hiss eləyirəm. Bütün həmkarlarıma da səmimiyyət, məhəbbət arzulayıram. Xüsusən də bu Ramazan ayında məhəbbətin miqyası genişlənsin. Və sonda, ümumiyyətlə, sosial media cəmiyyəsində sizin verdiyiniz açıqlamalar bəzən illərlə gündəmdə olur. Elə çimərliyi mövzusunda, yaxud da ginekoloji məsələlərlə bağlı verdiyiniz açıqlamalar bir xeyli müzakirə olundu, gündəmə gəldi, vətəndaşların ictimai qanalı ilə üzləşdiniz. Mən ona görə maraqlı ki, bu fikirlər konkret olaraq sizə aid yoxsa hansısa jurnalistlərin təhrifi nəticəsində belə bir mənzərə yaranıb? Misal üçün, çimərliyi məsələsi haqqında fikriniz əslində necədir və yaxud da ginekoloji mövzu? Baxın, əslində sizin bax, mənə yönətdiyiniz bu suala fikrim çox müsbətdir ki, bu əsl peşəkar jurnalist sualı idi. O üçüncü dediyiniz var idi jurnalistikada, mənim fikirlərimi başlıqlarda, qərəzli şəkildə, mən deyərdim ki, bunu hətta dəfələrlə özüm müsahibədə də deyirəm ki, bir Azərbaycan təbiri ilə desək, bir aforizm var, mənim əskim tüstülüdür, mən başlıqda ehtiyatlı olun. Başlıqda ehtiyatlı olun. Demək ki, mən düzgün tapmışam ki, elə bunlar başlıqda nəsə eləyəcəklər. Belə nə deyir ki, insan deyir, belə bir şey var, deyir, ehtiyatlandığı başına gəlir də. Çimərliyi ilə bağlı mən çimərlik mədəniyyətindən danışmışam. Fikir bildirmişəm, ictimai fikir bildirmişəm, çimərlik barəsində müsbət fikirlər orada. Sadəcə bir qədər də... Bəli, götürüb, özü də mən o başlıq altında... Çimərliklərlə bağlı başlıq altında müsahibə verməmişəm, möhtərəm Mirçingiz məhəm. Mən ümumi, orada başqa bir yönlü sualı başlamışdı. Başlamışdı başqa bir yönlü sual ailə məişət zəminində. Bir insanın ailə qurmağı, ailədə baş verən məsələlərlə bağlı, mən ilahiyyatçı kimi fikrim bildirmə. Mövzunun içində, ailə məişət problemlərinə aparan məsələlərin içində, məhz elə bir yerə gəlib çatıb ki, ailə məişət məsələsində qısqancılıq zəmin olur. Qısqancılıq deyil olur ki, bəzən bütün çimərliklərdə bu qısqancılığa əsas olan bəzi ailədə ər-arvad, qadın-kişi münasibətlərində müəyyən sərhədlər var. Onlar olmamalıdır ki, qısqancılığa, bir çox məsələlərə, problemlərə yol açsın. Mən dərin bir ailə modelinə, dərin bir qısqancılıq, ailə, İslamda ailə modelindən gəlib ora çatanda, misal üçün fikir bildirmişəm ki, çimərlikdə, misal üçün çimərliklərdə evli kişilər, misal üçün xanımlarına qarşı mühafizəkar yanaşmalıdırlar. Axı, bunu bir qədər biz milli, dini, Azərbaycan kişisinə elə bunu götürüb hətta başqa şəkillər qoyublar ora, çimərlik şəkilləri haç təyyar. Məhz bunu deyək ki, qeyrətli kişinin xanımı... Oradan yazmışdı ki, bəs yazılıb ki, orada haç təyyar Hüseynli. Evli kişilər necə qeyrətinə sıxışdırır ki, onun həyat yoldaşının bədəninin, yəni iç geyimdə hər kəs görür. Bunu başqa cür hacətaj filan, inanın ki, mən həqiqətən bu mövzuda bir fikir bildirmişəm, böyük bir müsahibənin içində. Onu götürdülər, çox peşəkarlıqla bir vəziyyətə gətirdilər. Mənə də böyük bir baş ağrı oldu. Məğzi nəyidir o ifadəsi? Məğzi sadəcə çimərliklərdə, necə misal üçün qadın günləri var, kişi günləri var, fitnessdə, baseynlərdə, hamamlarda. Mən də dedim ki, çimərlik kütləvi hamamdır, açıq hamamdır. Yəni, bir qədər, misal üçün deyək ki, cənubda o var. İnsanlar masada oturdular, ailələr filanlar. Çimməyə gəlincə,
Çimməyə gəlincə bir qədər sərhədli olsun. O tərəfdə xanımlar çimsin, bu tərəfdə kişilər çimsin. Amma yenə çimərlikdə çimsinlər. Dəniz qadının da haqqıdır, kişinin də haqqıdır. Mən bir qədər müsəlman mədəniyyətinə uyğun, onu nələr eləmədilər, belə filan. Hələ nələr-nələr, saatlarda milyonlarla. Mən böyük savaba batmışam ki, nə qədər pullar qazandılar. Xəbərimiz olsun ki, mənim TikTok səhifəm, kiçik oğlumun adında izləyici xarakterli TikTokdur. Mən TikTok'a heç nə yerləşdirmirəm, nə yerləşdirə bilmirəm. Mənim YouTube kanalım yox, mən Facebook'da, Instagram'da yox kimi yox, amma mən gündəmdə, Hastayar ilahiyyatı gündəmdə bütün gündəmi zəbd edir. İkinci o, ginekoloji məsələdə. Ginekoloji məsələdə istisna hal demişəm. Bəli, istisna hal demişəm ki, kimsəsiz bir xanımdır. İstisna bir haldır. Mümkün deyil bu xanıma kimsə yiyə durmalıdır, sahib çıxmalıdır, istər-istəməz toxunmalıdır. İslam dini də buna qadağa qoyub, məhrəm, naməhrəm. O istisna hal, milyonda bir istisna halda bu bariyeri arada qaldıran istisna bir göstərişi ki, misal üçün deyək ki, mümkün deyil bu məhrəmiyyət məsələsində, bu istisna hal olaraq demişəm ki, misal üçün xanım elə bir vəziyyətdədir, elə bir vəziyyətdə. Mən fərqli demişəm, elə bir vəziyyətdədir, elə bir misal üçün situasiya baş verib. Elə bir misal üçün kritik bir halda İslam dini müəyyən bariyeri götürür. Bu da cinsi faktor deyil bu bariyeri götürmək. Biz necədir? Yəni, qadın-kişi arasında olan məhrəmiyyət məsələsində bariyerin götürülməsi cinsi anlayışda deməmişəm mən. Mən sadəcə qadın-kişi münasibətlərində olan ilahi halal və harama tənzimləyici mexanizmdən dərin, özəm, bu mənim sualımın, mən bu fikrimi dərin dini, xüsusilə vurğulayıram, dərin dini, fundamental dini təhsilli usul elmi var, fiqh elmi var, hansı ki, İslam şəriət toplumunun əsasını təşkil edən bir elmdir, Qurana istinadan bir elmdir. Məsələn, Risalə dediyimiz var, 2753 məcəllədən, bənddən ibarət bir kitab. O kitabı Qurandan qaynaqlandırırlar. Soruşun, mənim dediklərimi elm əhli, alimlər təsdiqləyir. Sadəcə bunu götürdülər. Yazdılar ki, Hacı Təyyar deyir ki, o da müsahibəni yenə mən başqa mövzuda vermişdim. Hacı Təyyar deyir ki, bütün qadınlar getməlidir ginekoloqa, salam ginekoloq, ginekoloqda qəbuluna gələn kişi, ginekoloq, istənilən qadınla hamısına siğr eləməlidir. Axı, bu nə dərəcədə ağıllı sözdür? Bu nə dərəcədə normal adamın sözüdür? Bu nə dərəcədə normal başlıqdır? Ona görə mən sizin bax bu peşəkarlıq studiya, künc bucaqdan fikirlərimi bildirirəm ki, möhtərəm məni dinləyənlər, insanlar, mənim haqqımda fərqli-fərqli başlıqlarda, qərəzli şəkildə, özlərinə uyğun əyləncə mənə olan yüzlərin, minlərin təhqirinə yönələn bu mənim haqqıma girən, mənim illərlə təhsilimə, fəaliyyətimə, insansevərliyimə, İslam ilahiyyatçı kimi peşəkarlığa can atmağıma, millətə, cəmiyyətə, dövlətə, sədaqətimə kölgə sala biləcək qeyri-peşəkar jurnalistlər, hansılar ki, ilahiyyatçının belə kütləvi təhqiri ilə izləyici sayın, oxucu sayın, dinləyici sayın artırmaq istəyən jurnalist necə bizə dost ola bilər? Necə cəmiyyətin sevə bilər? Əgər bunu millətin, cəmiyyətin, xalqın sevən ilahiyyatçıya bunu edirsə. Minnətdarıq Hacı və sağ olun, siz sağ olun. Biz Allah orucunuzu bir daha verir. Sizin də cümləmizin. Çox sağ olun, dəvət elədiniz. Biz də ürəyimizi boşalda bildik.